Yeri gelmişken, Xocalı soyqırımından 29-cu il dönümü günü Xətai rayonu Xocalı prospekti Ana Fəryadı abidəsi qarşısında keçiriləcək anım tədbiri ilə əlaqədar həmin istiqamətdə nəqliyyat vasitələrinin hərəkətinə tətbiq edilən məhdudiyyət səbəbindən bir sıra müntəzəm marşrut xətləri üzrə avtobusların hərəkəti də müvəqqəti olaraq dəyişdiriləcək. Bakı Nəqliyyat Agentliyindən verilən məlumata görə dəyişiklik ümumilikdə 7 müntəzəm marşrut xəttini 4, 21, 30, 32, 46, 49 və 175 sayılı avtobusları əhatə edir. Dəyişiklik ümumilikdə 7 müntəzəm marşrut xəttini, bunlar 4, 21, 30, 32, 46, 49 və 175 nömrəli müntəzəm marşrut xəttləridir ki, dəyişiklik də məhz bu 7 marşrut xəttini əhatə edir. Qeyd olunan müntəzəm xəttlər üzrə avtobusların hərəkəti digər nəqliyyat vasitələrinin yönləndirildiyi alternativ küçə və prospektlərdən keçməklə təşkil ediləcək. Dəyişiklik 26 fevral səhər saat 8-dən məhdudiyyət tam aradan qaldırılana dək davam edəcək.